Xoşum müəllim, salam. Salam Ceyhun müəllim. Bugün bu küləkli gündə bu mövzumuz olacaq ki, insan nə vaxt evlənməlidir? Bəli, çox gözəl buyurdunuz. Evlənməlidir, yəni insan evləndirilməməlidir. Evlənməlidir, yəni öz iradəsi ilə, öz ağlı ilə, öz başı ilə. Bəli, yəni özü bu qərara gəlməlidir. Əlbəttə, yəni evlənmə elə bir hadisədir ki, nəticədə insan bir ömrünün geri qalan hissəsini bir insanla keçirir, həyatı bölüşür, onunla deyək ki, övladlar dünyaya gətirir, həyatı paylaşır, həyatın hər məqamını, hər anını paylaşır. Yəni burada iş seçimi nə qədər əhəmiyyətlidirsə insanın həyatında, ondan daha da əhəmiyyətli olan elə ailə seçimidir. Çünki bir mənada insan burada həyatının bəlkə də bir dəfə olan həyatının böyük bir hissəsini keçirəcəyi insan haqqında bir qərar verir. İndi bu böyük qərar olduğuna görə, ona görə də ailələr deyir ki, sən hələ uşaqsan, biz daha yaxşısını bilərik, sən bu fankəslə evlən, bu şəkildə yönləndirmə və bəzən məcbur etmə ola bilir də. Yəni, ümumiyyətlə, biz bu çıxış üçün hazırlaşanda da mən Ceyhun müəllim də bu biraz qeydlər apardıq. Ümumiyyətlə, gəlin bəlkə belə uşaqlığa qayıdaq. Yəni, görəsən, elə mədəni kodlarımızda və yaxud təhdəli şuurumuzda evliliyin elə erkən yaşlarda yeri nədir? Necə yer edir insanın həyatında o təhdəli şuurunda, uşaq yaşlarından evlilik? Yəni, mən onu görürəm ki, yəni özümdən də xatırlayıram. Ümumiyyətlə, bizim bilmirəm, cəmiyyətimizin mədəniyyətində mi deyim, folklorunda mı deyim, yəni nəyində deyim, bu uşaq doğulandan bir filan qızı sənə alacağım, nə bilim, filan kəsindən sən, nə bilim, yaxşı ailə olarsınız və yaxud da davamlı olaraq evdə bir evlilik, yəni bu qızı sənə alıram, nə bilim, sənə elçi gedəlik, sənə cehiz yığım, yəni və davamlı olaraq hətta uşaqların yanında digər böyüklərin müzakirəsi belə uşağın təhdə şuurunda məncə bu məsələ haqqında bir fikir, erkən fikir yaradır. Lazımından erkən yaşda bir fikir yaradır. Çox güzel. Yəni mən də elə tam elə düşünürəm ki, uşaqların yaşında o qədər evlilik mövzu olur ki, düşünün ki, insanlar elə bəlkə də həddi-büluğ yaşına girən kimi onun evlənmənin həsrəti ilə yaşayır. Evlənmə melanxoniyası ilə yaşayır. Yəni təhdid, narahat olur. Görəsən məni alan olarmı? Qızlar belə düşünür. Görəsən məni alan olarmı? Görəsən məni birisi bəyənərmi? Və yaxud oğlan düşünür ki, görəsən istədiyim qız məni bəyənərmi? Yəni bu bir kompleks halına gəlir və belə bir hamının bəlkə də el içərisində, ictimai yerdə qaçdığı, amma daxilində belə bir ağrı halına gətirilən bir mövzu olur bu. Evlilik məsələsi. Və bu ağrısı olmayan insanın belə, yəni uşaqlıqda heç bunu yaşamamış bir insana belə ətraf cəmiyyət bu səfər Əlbəttə. Başlayır ki, Bəli. Nə vaxt tərpənirsən söhbəti ilə və yaxud da digər, o evləndi, bu evləndi, sən hələ də evlənməmisənmi, bu şəkildə bir təzyiq göstərilir. Və bu bəlkə də biraz feminist səslənəcək, amma yəni erkən yaşlarda oğlan uşağı ilə qız uşağı arasında belə bir uçurum kimi bir fərq qoyulmamalı və onun tərbiyəsində qız sambelilə, oğlan sambelilə kimi fərq olmamalıdır ki, o həddi buluğa girəndə öz qızlığı, yəni öz cinsiyyəti haqqında və ya oğlanlığı haqqında məlumat sahibi olanda yenə orada bir problemli bir situasiya əmələ gəlməsin. Bu həddi buluğda da bu yoxsa fəsadlar doğuracaq. Bəs bu abituriyentlik və indi siz də şagird hazırlayırsınız, universitetlərə hazırlayırsınız. Yəni bu şagirdlərinizdən olur mu ki, bu erkən yaşlarda aşiq olma, sevdaya qapılma fikirlərinə girir və onun təhsilinə təsir edir? Yəni, təbii ki, bu uşaqlıqdan haradasa təxmin olaraq oğlan uşaqlarında bu 8-ci, 9-cu siniflərdən etibarən həm qıraqda görə bilir və yaxud da televiziyada görə bilər, yəni və ya digər sinif yoldaşlarını da görüb belə bir istək ola bilər. Yəni, hamının bir məsələn, sevgilisi var, mənim də olsun və yaxud da filmlərdə görürəm ki, artıq Amerikada, nə bilim, bu yaşda məktəblərin sevgilisi var, mənim də olsun. Və ya ümumiyyətlə, bir qızı həqiqətən də görüb xoşuna gələ bilər. Yəni, bunlar təbii şeylərdir. Birinci, bunu başa düşmək lazımdır ki, bunlar təbii şeylər. Oğlan da sevə bilər, qız da sevə bilər. Amma biz hər təbii şeyə, yəni insan olmağımızdan irəli gələn bir şey olur ki, yəni hər təbii şeyə arxasında düşməməliyik. Yəni, ağıl ona görə verilib ki, bəzi şeylərin qabağında, belə deyək də, otursun, fikirləşsin. Mənim indi evlənən, ərə gedən yaşımdırmı, vaxtımdırmı? Və ümumiyyətlə, bizim məncə ən böyük əksikliyimiz
Mən onu da başa düşmürəm. Yəni insanlara evliliyin və evlilik sonrası həyatın nə olduğunu başa salan nə qurum var, nə də böyük var. Məsələn, mən bəzən çatmır ki, öz qızının çox tez bir şəkildə evlənib, çox tez bir şəkildə uşaq dünyaya gətirməsini istəyən ana, həqiqətən analığın bu qədər əziyyətli hissəsini özü görüb, öz qızına yazığı gəlmirmi? Yəni, böyük olaraq ki, məsəl üçün də sən gəldin, bax, yəni, kariyera bir tərəfə olsun, yəni, uşağa baxmaq özü, yəni, belə deyək də, sizin də övladlar var, bizdə də var. Yəni, uşaq dünyaya gələndən sonra insanın həyatı tamamilə dəyişir. Yəni, insan belə deyək də, istər-istəməz qısıtlanır. Məncə, bilirsiniz, bu niyə olur? Çünki bizim böyüklərimiz bəlkə özləri o qəddar münasibətə məruz qaldıqları üçün yazıqları gəlsə, belə yenə onlar da tradisiyanı davam etdirir və öz övladlarına qarşı qəddarlığı davam etdirirlər. Ona görə də deyir ki, mən necə deyir ki, 15 yaşında ərə getmişəm, 17 yaşında ərə getmişəm, 19 yaşında qayınlarıma baxırdım, qaynanama, qaynatama, hamısına baxırdım, sən də eləyəcəksən. Bu, belə bir ənənə şəklində davam edir. Amma bunu bilmək lazımdır, çox gözəl buyurdunuz ki, insan gərək motivləri ilə hərəkət eləməsin sadəcə. İnsan əqli ilə hərəkət eləsin. Motiv demək, yəni heyvanda da instinktlər var və qarşı cinsin nümayəndəsini görən bir hər hansı bir canlı, əgər həddi-büluğ yaşındadırsa və müəyyən dövrüdürsə, o fəsil olaraq müəyyən dövrüdürsə, qarşı tərəfə qarşı bir isti münasibət duyur. Amma əqil ondan ötürüdür ki, gərək insan özünü əyləcləyə və özünün iplərini əlinə ala. Yəni, bu görürsünüz ki, bu bir mənada irrasional davranışlar bullyingə səbəb olur, qarşı cinsin nümayəndələrinə qarşı zorakılığa səbəb olur, cinsi istismara, emosional istismara, şifahi, sözlü, verbal dediyimiz istismara gətirib çıxardır. Bunlarla mübarizə aparmağı övladlarımıza elə erkən yaşlardan öyrətmək lazımdır və təbliğ etmək lazımdır ki, insan əqli ilə hərəkət edən bir varlıqdır. Əlimdə deyil, dırnaq arası deyə bilərik, belə bir yanlış ifadədən qaçınmaq lazımdır. Əks halda, məlumunuz, yüzlərlə insanlar əlimdə deyil deyib, qarşı tərəfin ailəsini dağıdır və yaxud öz iş həyatını məhv edir və yaxud deyir ki, öz məktəb həyatını, təhsil həyatını məhv edir. Məsələn, Ceyhun mənim, ali məktəbdə necə? Ali məktəb və evlilik dövrü, yaş dövrü, buna necə baxırsınız? Yəni, bunun da, yəni, istər orta məktəb olsun, istər ali məktəb olsun, dedim ki, əgər insan başa düşsə ki, ailə nə deməkdir, yəni, evlənmək, yəni, bu ailə nə deməkdir, bunun bir çox məsuliyyəti var. Ən əsas da, xüsusilə bizim ölkəmizdə maddi məsuliyyəti var. Yəni, siz belə deyək, bir ev olmalıdır, məsəl üçün. Ev yoxdursa, onu icarə, kiraya götürəcəksiniz. O kirayəni ödəyə bilmək var, o evə ərzaq almaq var və yoldaşınla xoşbəxt, məsəl üçün, həyat yaşamaq üçün, yəni, həmişə daim belə maddi çətinliklərdə deyil, amma xoşbəxt həyat yaşamaq üçün müəyyən bir stabil işin olmalıdır və yaxud da stabil işi qazana biləcəyin bir, artıq, belə deyək, potensiala, bacarıqlara sahib olmalısın. Yəni, bütün bunlara nail olandan sonra sənin xoşbəxt bir ailən ola bilər. Yəni, belə bir müdafiə eləyirlər, deyirlər ki, o vaxtı da insanlar çox erkən yaşlarda evlənirdi. İndi niyə əngəl olursunuz? İndiki zamanə ilə əvvəlki zamanə arasında çox fərq var. İstər yaşamaq, yaşamağın keyfiyyəti və pul qazanmağın yolları. Yəni, hal-hazırda Azərbaycanda, Bakıda pul qazanmaq asan deyil. Amma xərç çoxdur. Yəni, ona görə bir insanın universitet illərində, təzə məzun olan ildə evlənməyi əslində onu özü özəliklə, belə deyək də, əgər belə çoxlu pulu yoxdursa, arxasında başqa adamlar yoxdursa, misal üçün də ailə olaraq, özü özəliklə özünü əziyyətə salır. Bəzən deyilər ki, bu sevgidir, məhəbbətdir, hər cür yəni, çətinliyə dözərik. Mənə o çatmır ki, bu belə mənə mazohistik kimi gəldi. Yəni, niyə çətinliyə dözərik, özü sağırsan? Çətinliyə dözmədir. Elə bir-iki ildə gözləyin, elə qurun ki, hər şeyi. Çətinlik, o hər ailədə olur çətinliklər. Amma, yəni, dedim kimi, xüsusilə Azərbaycan ali təhsilini biz göz önündə bulundursaq, çox məzun, heç iş bazarına uyğun bacarıq və bilikdən çıxmır. Yəni, xüsusilə 20-li yaşlarında Azərbaycanlı insanlar, yəni universitet məzunları iş
iş tapmaq, işləyə-işləyə, məsələn, ingilis dili kursuna gedir, işləyə-işləyə öz işinə əlaqədar başqa kursa gedir. Yəni həm özünü inkişaf etdirmək, ümumiyyətlə bir insan yeni bir iş yerinə girəndə çalışır ki, daha çox işləsin, ən azından özünü göstərsin. Yəni rəhbərlik tərəfindən belə deyək də görünsün ki, bu adamın qabiliyyətlidir ya yox. Yəni bütün bunlar vaxt tələb edir və ailə münasibətində də ən böyük problem həmişə vaxt olur. Əgər çox işləyirsənsə, bu səfər ailəyə vaxt ayıra bilmirsən. Yəni dedim ki, bütün bunları valideynlər də izah etməlidir. Uşağa ki, hələ tezdir. Bax, bu çətinliklər var. Bəli. Böyüklər də, yəni məsələn, artıq bir insanın əmisi, xalası, dayısı, yəni real dünyanı izah eləyib. Bax, Bakıda bu günlük, mənim Azərbaycanda bu günlük reallıq budur. Sən bu reallığa görə qərarı verməlisən. Bütün bunları düşünmək lazımdır. Mən düşünürəm ki, Cihan müəllim, məsələn, siz qeyd elədiniz, deyək ki, arxası varsa evlənə bilər. Hər halda onu o mənada demirsiniz ki, yəni arxasına güvənsin, evlənsin. Yox, təbii ki, yox, yəni. Demək istədiyim budur. Bir insan əgər həqiqətən də özü öz ayaqları üzərində dura bilmədən evlənirsə, yəni mən elə Cihan müəllim, həm qadın, həm də kişi üçün keçərli bir şeydir. Axırıncı sualımız elə bundan ibarətdir. İnsan nə vaxt evlilik barəsində yetkinliyə çatır. Yəni artıq yeni bir ailəni qurmağa hazırdır. Necə ki arı öz artıq qutusundan çıxır, gedir başqa bir budağa qonur, ətrafında digər arılar yığılır. Artıq o bir arı ailəsi halında başqa bir qutuya keçə bilər. Yəni ona xüsusi bir ad da verilir, zənnimcə. İndi insan nə vaxt o yetkinliyə çatır? Bu fərqli insanlarda fərqlidir. Yəni bir insan bu dövrə 21 yaşında da çata bilər, 25 yaşında da çata bilər, 30 yaşında da çata bilər, ümumiyyətlə heç çatmaya da bilər. Deməli, insan özü evlənməlidir, özü iradəsi ilə evlənməlidir, ona məsləhət görülə bilər, amma yenə də özü seçməlidir, qərarı özü verməlidir və verəndən sonra da gözü başqasında qalmamalıdır. Yəni, əgər bir paltar almağa getdiniz, bir paltarı artıq aldınız, aldınızsa artıq onu bəyənməyə və o paltardan zövq almağa çalışacaqsınız. Yoxsa yenə gözünüz çöldə qalıb, ah, kaş o paltarı yox, bu paltarı alsaydım desəniz, yenə özünüzü bədbəxt edəcəksiniz. Ailə həyatı, ümumiyyətlə, xoşbəxt ola bilmək həqiqətən qarşılıqlı fədakarlıq istəyir. Yəni, cəhd istəyir, əmək istəyir. Ona görə də bu əməyi və cəhdi ortaya qoymaq üçün də bir savad, bir dünyaya baxış tərzi, baxış bucağı lazımdır. Bu isə mütaliyə ilə olur, bir oxuma ilə olur, təhsil ilə olur. Desəniz ki, təhsil şərtdirmi, yəni təhsilsiz adamlar evlənməsinmi? Əsla bunu demirik əlbəttə. Məsələ bundan ibarət ki, bir dünya görüşünə sahib olsunlar. Bir hər hansı bir peşənin sahib olurlarsa olsunlar, amma öz işlərində kamil olsunlar və öz qərarları ilə Bir də xarakterində də bir yetkinlik olmalıdır. Yəni, birincisi, yəni, ən önəmli şeydən biri olur. Yəni, təhsilli də ola bilərsən, pul da qazana bilərsən, özünü saxlaya bilərsən. Amma xarakter yetkinliyi yoxdursa, yəni adam əsəbləşib, əsəbini cilovlayamayıb, yoldaşına təzyiq göstərirsə, fiziki olaraq şiddət göstərirsə və yaxud da bu qadın tərəfdə də ola bilər ki, yəni hər şeyi, kiçik problemi böyüdüb, üçün, psixolojik olaraq kişiyə təzyiq göstərirsə. Və ya fiziki olaraq. Və ya fiziki olaraq da ola bilər. Və ya hətta məsələn, deyim kimi, maddiyyatı ön planda tutub, məsələn, kişini problemə sövq edə bilər. Yəni, bütün bunları olmamağı üçün, normaldır, həm hər iki tərəf yetkinliyə çatmalıdır. Dedik ki, bu hər kəs üçün fərqli yaş ola bilər. Bəli. Bizim Azərbaycanda ən böyük problemi ki, 80% tez evləndirmə istəyirlərsə, 20% isə ümumiyyətlə, evləndirmək istəyir. Adam 30 yaşına gəlib, özü evlənmək istəmir. Bəli. İstəmirəm də, mən özümü hazır istəmirəm, mən kiminsə məsuliyyətini almaq istəmirəm. Yəni, bu bir insanın qərarı var. Amma valideynlər yenə də ona məcbur edir ki, yox, evlən düzələr, evlən düzələr. Bir də hər şey, bir də evlən düzələr məntiqi var. O faciələrə yol açır. Gözümüzün qabağındadır bu faciələr, ona görə də çox diqqətli olmalıyıq. Yəni, evliliyin də ən böyük, yəni belə deyək də, xoşbəxt olmayan, düzgün olmayan evliliyin də ən böyük problemi övladdır. Bəli. Yəni, o cür səhv qurulmuş ailədə, yəni özləri, deyim ki, yetəri maddiyyətə çatmayıbsa, özləri yetəri kamilliyə çatmayıblarsa, onların uşaqları bu səfər ciddi problemlərlə, mən müəllim kimi bunu görürəm ki, sən nə qədər də yaxşı müəllim ol, nə qədər də yaxşı məktəb ol, uşaq üçün nə qədər də şərait yaradılsa,
yaradılmağa baxmayaraq, əgər evdə valideyn məşğul olmursa, o uşağın yaxşı nəticələr əldə etməyi çox çətin məsələdir. Çətin məsələdir, Amma bəli. valideynə gedib deyəndə, valideyn əgər çalışırsa, çox çalışır bu səfər, çünki maddi şey çatmıqda vaxtı ikən Bəli. evləndə, çox çalışdığına görə vaxt ayıra bilmir. Bəli. Ana vaxt ayırmaq istəyir, amma təhsilini yarım qoyur da çox da təhsil almayıb, amma uşağına necə yardım edəcəyini Bilmir. bilmirsə, bu Bəli. səfər o da ayrı bir şeydir. Və də ümumiyyətlə, uşaq 0-6 yaş aralığında formalaşdığına görə, o 0-6 yaşda gənc vaxtdan bəlkə qışqırıblar uşağın üstünə, olmaz deyiblər. Daha çox nənənin, babanın, qaynananın belə deyək, təzyiqləri ilə uşaqları böyüdüblərsə, bu səfər o uşağın başdan artıq xarakterində müəyyən boşluqlar, çatlaqlar da əmələ gəlir. 100%. Bəs bunun həlli yolu necədir? Mən düşünürəm ki, təklif edirəm ki, bəlkə də müəyyən asan xidmət və yaxud hansısa əlaqədar dövlət qurumları belə bir ənənə meydana gətirə bilərlər. Necə ki, bəzi ailələrdə görürük ki, toy öncəsi insanlar gedirlər, rəqs öyrənirlər, bir Avropa rəqsi, bir yerli rəqs öyrənirlər ki, toyları qəşəng keçsin. Mən də təklif edirəm ki, ailə həyatlarının qəşəng keçməsi üçün heç olmasa insanlar necə ki, yol hərəkəti qaydalarına riayət eləməyi bizə öyrədib, eləcə yola buraxırlar. Eyniylə bəlkə də müəyyən insanlar müəyyən kurslardan, təlimlərdən keçdikdən sonra ailə həyatına buraxılmalıdırlar. Yəni ailə həyatına girməyə, daxil Yəni o olmağa cəzb evlənmədən öncə edilməlidirlər. tibbi arayış kimi Bəli, yetkinlik, 100%. kamillik arayışı ola bilər. Vəsiqə, Yəni bəli. bu ola da bilər, bu məsləhətli bir şeydir. Amma mənim ən böyük şeyim ki, Təhsil Nazirliyi Bəli. mənə elə gəlir ki, 10-cu və 11-ci sinifdə ola bilər. Necə ki, bir kiçik də olsa, ən azından işə iqtisadi olaraq yanaşıla Baxsaq. bilər. Yəni ki, bir dərs qoyulsa, məncə yaxşı olar. Və ya da universitetlərdə belə deyək də, müəyyən məcburi dərslər var. Məsələn, multikulturalizm kimi bir dərs var, məcburidir. Amma bunun kimi bir dənə də kreditsiz ola bilər və yaxud da bilmirəm. Amma yəni ən azından tələbələrə ailə həyatını, evlənməyi, ümumiyyətlə insan xarakter olaraq inkişafını hədəfləyən bir kurs, bir təlim sistemi olmalıdır. Bəli. Ən pis ehtimalla da artıq evlənmədən öncə, dediyim kimi, o diplomunu alıb, Vəsiqəsi bəli, kimi, yəni bu həm sertifikatını bəli, bəli. evlilik üçün məncə ayrı, valideynlik üçün də başqa bir ayrı. Oo, bəli. Yəni və qeyd eləyək ki, düşünün, Qərbi Avropa ölkələrinin bəzilərində hər hansı bir heyvanı siz özünüz götürmək istəyirsinizsə, heyvan almaq istəyirsinizsə, müəyyən psixoloji testdən sonra ancaq sizə heyvan verirlər, heyvan satırlar. Yəni öz pulunuzla heyvan alacaqsınız, sizi yoxlamadan sizə heyvan vermirlər ki, amandır, siz əsəbləşər heyvanı döyərsiniz və yaxud çölə atarsınız. Bəli. Bəli. Çox sağ olun Qoşqa müəllim. Çox Çox sağ maraqlı bir olun. söhbət oldu. Yəni bunları danışmalıyıq, çünki bunları danışmasaq son günlərdə Azərbaycanda baş verən hadisələri görürük. Bəli. Bunların hamısının arxasında şüursuz valideynlər, qohumlar Bəli. Və səs çıxartmayan cəmiyyətin digər üzvləri durur. Eyni zamanda əlbəttə təməli sağlam olmayan ailələr. Bəli. Bəli. Çox sağ olun. Təşəkkürlər.